növbəsiz keçə bilərsiniz. Çox sağ ol qızım. Uşaqlar, bugünkü dərsimiz qəhrəmanlıqdır. Vətənimizin müdafiəsi uğrunda canlarını fəda verənlər hər birimiz üçün qürur mənbəyidir. Biz şəhidlərimizlə fəxr edirik. Onların əmanətləri bizim ən sevimli övladlarımız, dostlarımızdır. Vətənimizi yaşadan şəhidlər bizim qürurumuzdur. Onların əmanətləri, valideynləri, ailələri, övladları bizim ailəmizdir. Bu cəmiyyət hər zaman onlara borcludur.